Bakı şəhəri Səbai rayonu Badamdar qəsəbəsi ərazisində qaya parçalarının Bakı kənar dairəvi yoluna doğru uçqun təhlükəsi aradan qaldırılıb. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Belə ki, Fövqəladə Hallar Nazirliyinin aidiyyatı qurumlarla koordinasiyalı şəkildə həyata keçirilən təxirəsalınmaz tədbirlər nəticəsində uçqun riski olan qaya parçaları ərazidən götürülərək yaranan təhlükə aradan qaldırılıb və avtomobil yolunda nəqliyyat vasitələrinin təhlükəsiz hərəkəti bərpa olunub.